Bir neçə gündür Azərbaycan öz ərazilərinin işğalçı rejimi təmizləyir, çıxarır və bir humanitar atəşkəs söhbəti də var ortada, müddəti bilinməyən. Bu humanitar atəşkəs nə vaxta qədər davam etməlidir? Çox sağ olun, minnətdaram, gəlibsiniz, əziyyət çəkibsiniz. Açıq deyim ki, bu humanitar məsələ elə bir məsələdir ki, bunun vaxtı yoxdur. Bu, 1-ci Çinevri Konvensiyasına görə, məndə olan məlumata görə 72 saat ərzində bu olmalıdır. Biz də burada bu ermənilərin bu bir hiləsiydi. Ermənilər çalışırdılar ki, biz atəşkəs elan edək, bunlar geçsin, güclənsinlər, muzlu qulduraları gətsinlər, özlərinə PKK-nın üzvlərini bura gətsinlər, o da gətiriblər də. Amma indi bu atəşkəs elan olunma, o atəşkəs bu humanitar atəşkəs idi. Bunların birisi ki, meyitləri qalıb ortada iylənir bu dığaların və bunları yığışdırmaq lazımdır ki, Azərbaycanda bu virus yaymasın. Onsuz da ki, bu ermənilər Azərbaycanda virus kimi Azərbaycan sərhədlərini keçib gəlib bizim torpaqlarımızı işğal ediblər. Bu baxımdan mən düşünürəm ki, heç bunu ermənilər heç orada belə imzaları qurumamış ki, ona rəyat eləmədilər. Orada onların xarişlər naziri çərdən çıxan kimi Kanal 24-də müsahibə veribdir və orada deyib ki, Qarabağ bizimdir. Bunlar yəni baş qatmaqdan o tərəf atılmış bu addım idi. Bir növbəti heylə idi və bu heylələri də özləri pozdular. Biz o, belə deyək, atəşkəsə rəyat elədik. Atəşkəs olduğu devirdə bunlar Gəncəni, Azərbaycanın sərhəd bölgəsindən kənarda 100 kilometrlərlə kənarda olan bir böyük, ikinci bir şəhərini gördünüz, qadağan adılmış raketdən atəşə tutdular. Və orada bizim 10 nəfər, səhv etmirəmsə, dinç əhalimiz, körpələrimiz orada şəhid oldular, öldülər. Və 33-35 nəfərə qədərsə hal-hazırda bizim yaralarımız var. Yəni, ermənilər heç vaxtı, onlar kişi deyirlər ki, onlar sözlərinə məlilər, onlar nakişi olurlar. Biz erməniləri yaxışlanıq, biz ermənilərin içində böyümüş insanlarıq və onların xasiləti ondan ibarətdir ki, onların gərək həməşə başına qapbaz vurub o işlədəsən. Basım, hər kəsi düşündürən suallardan biri də budur ki, Azərbaycan məmurunun övladı haradadır? Siz nətərdə, bu sual bütün Azərbaycan xalqını düşündürür. Azərbaycan xalqının hər vaxtı ən yaralı yerləri də olubdur. Və bugün orduda döyüşənlərin, ondan sonra Azərbaycanda şəhid olanların hamısı kasıb balalarıdır. Sadə vətəndaşların balalarıdır. Və Azərbaycan, belə deyək, varlıların, Azərbaycan hakimiyyətində olan məmurların heç birinin balaları Azərbaycanda bugün yoxdur. Hamısı pusatsa ən bahalı şəhərlərdə, ən bahalı yerlərdə eşirətlə məşğuldurlar. Ona görə mən görməmişəm. Bu qədər biz indi şəhidlər veririk, düzdür, biz Allah şəhidlərimizə rəhmət eləsin. Şəhidlərimiz vətən uğrunda ölən insanlar heç vaxt hamısı cənnətlikdir. Amma biz təəssüf keçiririk ki, axı, niyə belə olmalıdır? Niyə biz də eşitməmişik ki, filan məmurun ya oğlu, biz heç kimin evladının ölməsinə razı deyil, Allah heç kimə bunu qismət eləməsin. Amma bu belə də ola bilməz axı, yaxşı. Bunlar da Azərbaycanda milyardlar gəlsə olsun, Azərbaycanı talasınlar, dağısınlar, geçsinlər Virginia adalarında, nə bilim, xaricdə, nə bilim, başqa adalarda, başqa dövlətlərdə eşirətlə yaşasınlar, başlarına döydürsünlər, əlindəki paltarlarını çıxasınlar, nə bilim, qulağındakı tənələri çıxartdırsınlar, nə bilim, saatlarını nə qələt eləsinlər, bu bizim xalqa qıcıq verir. Düzdür, bizə də çoxlu suallar verirlər. Amma bunu onların özləri də fikirləşməlidir ki, heç olmasa biz bu dövləti, bu xalqı hesabına milyardlar yemişik. Cəhənnəmə burada vuruşmurlar, vuruşmurlar. Heç olmasa bunlar xaricdə belə deyək, gedib milyardları var. Azərbaycanda bugün ideoloji, dünyada ideoloji müharibə gedir. Silah müharibəsindən ən çox üstün ideoloji müharibədir. Heç olmasa gedib o Azərbaycan dövlətindən uğradıqları o pulların hesabına xaricdə bir dənə telekanal açıb və yaxud da bir-iki dənə internet sayt açıb, onlar da oradan belə deyək, ideoloji müharibəyə qoşulmalıdırlar. Bunu da eləmirlər. Nə xaricdə keçirilən, belə deyək, gördünüz ermənilərin Los Angeles-də keçirdiyi mitinqlərə, bugün bizdə olan məlumata görə Amerika Birləşmiş Ştatlarında, Vaşinqtonda bizim bəzi, belə deyək, fəallar orada müraciət edirlər ki, Vaşinqtonda mitinqlər keçirilsin, piketlər keçirilsin, onlara da qoşulmurlar. Yəni, elə bil ki, bunlar Allah Teala yaradıb ki, ancaq bizim qanımızı sorsunlar, pulumuzu, qanı bu mənada ki, yəni pulumuzu, sərbətimizi bunlar dağıtsınlar, yesinlər, şirətlə yaşasınlar. Məsələn, bizdə məlumat var ki, müharibə başlamamışdan bir neçə gün öncə xüsus samolyotlarla hamısı
ailələri buradan, evlatları buradan çıxdı. Yaxşı, onların bir cəgin evlatları da çıxsınlar, indi medianın qarşısında bir çıxış eləsinlər. Bir desinlər ki, biz də bu vətəndəyik, bizim də dədəmiz nazirdir, bizim də əmimiz nazirdir, bizim də anamız nazirdir, nə qələt eləyibdir, nə görüblər. Yəni, bunların hamısı ortaya qoyulmalıdır. Amma çox təəssüf ki, biz bunların heçəsini görə bilmirik və görə bilməyəndə də istər-istəməz bir ruh düşünü yaranır. Xalqda bir ayrı seçkilik söhbəti çıxır ortaya ki, bu niyə belə olmalıdır? Özəbil Azərbaycan hökuməti yoxdur. Elə bir cənab prezidentdən başqa, bir iki üç nəfərdən başqa kim görünmür. İndi nə şəhidlərimizin üstünə çıxan var, gedənlər var. Nə belə deyək, orduya indi hansı yardım olur, onu da görə bilmirik. Elə maraqlı məqamlardan biri budur ki, nə mətbuatda, nə sosial şəbəkələrdə hər hansı bir məmurun, nazirin və yaxud komitə sədrinin, istər SOKAR prezidentinin orduya dəstəklə bağlı heç bir paylaşım görmək mümkün deyil. Bilirsiniz necədir? Bunların hamısı bugün yasa batıblar. Niyə yasa batıblar? Biz əksəriyyəti bunların ermənilərlə qohumluğu var. Məsələn, bizdə olan məlumata görə Ramiz Mehdiyev Pusatçı evində Vayşuyandır. Ona görə ki, Dağlıq Qarabağda, bizim torpaqlarda, işğalçılarda ölənlərin əksəriyyəti onun arvadının özünün qohumları ermənilər. Düzdür, bəziləri biz bunları deyəndə köpürlər. Narahat olurlar, amma bu narahat olmadı. Kimsə deməlidir, bunu da kimsə deyib pis olmalıdır. İndi bizim bəzi siyasilər də özünü centilmin taparır. Elə bilirlər ki, elə bu mədəniyyət keçmir indi. Biz də mədəniyyət, biz nə edirik ki? Amma bunların görün, bizəci balaları oradadır mı? Və yaxud da ki, siz adını çəkdiyiniz insanların, hamısı milyardları var, xaricdə nələrləri var, ondan bircə faizini bugün Azərbaycan ordusuna yardım etsələr nə olardı? Və yaxud da ki, milyarderlərimiz var içimizdə. Məsələn, Moskvada milyarderlər ittifaqı yaratdılar. Onların hansı biri Moskvadan, Moskva televiziyalarının Azərbaycan dövlətinin əleyhinə od püskürlər bütün günü. Onlar gedib orada cəsarətli, sizi kimi qabiliyyətli 5 dənə, 10 dənə jurnalist tapıb, orada bir dənə sayt yaradıb, bir dənə televiziyası, orada əks tərəfdən ideoloji hücuma keçsələr nə olardı? Bunu da eləmirlər. Ona görə də bu baxımdan mən indi cəhənnəmə, bunlar öz vəzifələrini də yerinə yetirmirlər. Məsələn, mən bu günlərdə cəbhə bölgəsində idim, orada təbbin işçilərini görmədim. Təbii, məsələn, Səhiyyə Nazirliyinin orada işçiləri, məsələn, özləri olmalıdır. Məsələn, bizim şeyximiz görünmür ortada. Məsələn, bu qədər şahidlərimiz olub, onlara gedib şeyximiz baş sağlığı versə, axı, o birisi də ruhlanar. Hansı ki, Amerikaya, İrana görə müraciət etmişdir. Bəli, bəli, hansı ki, sözünüz olmasın. Mən həmin İran bugün ermənilərə tank verir, silah göndərir. Öz bazarlarından Azərbaycan ermənilərə yardım. Harada ölüblər, harada bunlara səsləri çıxmır. Bunda biz dəndə bunlar başlayırlar, deyirlər ki, siz niyə belə deyirsiniz? Axı, biz nə eləməliyik? Biz həyatımızı qoymuşuq, canımızı qoymuşuq. Şəxsən, mənim iki əvim oğlu şəhid olubdur. Axı, bunların bir nəfərini burnu qanamıqdır. Yaxşı, Azərbaycanın pulu yenə təşkilərin, dövləti, malı yaxşıdır. Siz Azərbaycan xalqına, Azərbaycanın ərazi bütövlüyünün bərpa olunmasında fəaliyyət göstərə bilməzsiniz. Burumuzdan gəlsin də, gəlin, heç olmasa torpaq uğrunda ölürsünüz. Axşama tərəf Bakını qarış-qarış satıbsınız, alıbsınız, dənizin qırağında səpəriyibsiniz, villalar salıbsınız. İndi gedin də, gözəl zonalar, indi Allah prezidentimizin canını sağ eləsin. Odur, su sərsən gəlsə alıbdır orada. Nə gözəl yerlərimiz var Cəbrayildə, o biz tərəflərdə. Gedin, oralarda gələ torpaqlar çoxdur, pulumuz var, da onsa Azərbaycan xalqının milyardlarını uğruyursunuz. Aparın, orada tikin. Bunu da eləmirlər. Bunlar bilsə nətərdir. Bunlar bizdən deyirlər, yenə təşirəm, bizim də millətimiz biraz unutqan millətdir. Biz bu müharibə ərəfəsində biz heç bir şey, hər şeyi belə deyək, qan da olsa uduruq, heç bir şey demək istəmirik. Çox şeylər bilirik, çox proseslər, çox belə deyək, əl altdan mənfi tərəfə gedir. Çox, mən açıq deyirəm, səmmi deyirəm, cənab prezident çox böyük irayda ortaya qoyub, nümayiş etdirir ki, bunların ötəsindən gələ bilir. Bunlar xəyanət edirlər, daxılda yenə xəyanət edirlər, çalışırlar ki, müharibədə biz hələlik tam qalib gəlməyək. İstəyirlər ki, bunlar dövlət başçısı, bu müharibədə biz udursaq, bunların başı qarışsın, dövlət başçısı yenə belə deyək, bunlara tabi olsun, itayət eləsin. Bunlar bu prosesi, bunu yürüdürlər, amma bunları görəməyəcəklər, ona görə ki, biz siyasilər, prezidentin ətrafında çox sıx birləşmişik bu müharibə ərəfəsində bəyanatımız olubdur. 50 siyasi partiyanın bircə bəyanatı var və biz çox bəyanatla da iş bitmir. Biz bütün günü xarici dövlətləri səfirlərinlə, ondan sonra xaricdə yazışmalarla, ordunun içində bizim partiyalarımız,
Parti yazılarımızın ikisi şahidi oldu. Çok sağ olun, ben size minnettarım şahsen siz Fərid Bey'e. Siz onu çektiniz, birini Tərtər'den onun dəfnində iştirak elədiniz, gönderdiniz. Bizimki yine partiyanın üzvü bir şahidi olubdu. Ama gəlin görək, obisi bu yeni Azərbaycan partiyasından bir nəfər var mı? Yoxdur. Ama hamısı işrət içindədir, keyfdədir. Sosial şəbəkələrdə Ermənistanda Nikol Paşinyana karşı bir etiraz dalğasının başladığını görmək mümkün olur. Bəzi siyasi şəxslər bildirirlər ki, Nikol Paşinyanın da hakimiyyətinin sonu yaxınlaşır. Bu Azərbaycana nə verə bilər? Bilsin əfərdir, mən bunu o qədər darzu eləmirəm. Niyə? Bizə gözü qıpıq bir prezident, baş nazir lazımdır, Ermənistan rəhbəri lazımdır. Bugün Rusiya dövləti, şəxsən Putin çalışır ki, öz dostu Köçəryanı yerdən hakimiyyətə qaytarsın. Bu, bizdə ciddi məlumatlar var və biz də təhlillər eləyirik. Bizim partiyamızın analitik təhlil şöbəsi ciddi şəkildə bu bütün mövqeləri təhlil edib bizim stolun üstünə qoyubdur. Və Köçəryanı da bugün ona görə Dağlıq Qarabağ Pusaq Xan kəndində oturubdur. Çünki gəl ki, Köçəryan orada bunları nədənsə xilas eləyəcəkdir və bir xilasyar obraz yaratmalıdır. Bu ondan da pisdir. Amma indi hər halda erməni xalqı da indi düşünməlidir. Bizim cənab prezident müraciətində bugünkü çıxışlarımda da onu qeyd elədi ki, biz erməni xalqına heç vaxtı istəmirik ki, aslında Azərbaycanda 30 bin pusaq içimizdə erməni var. İlə hakimiyyətlərimiz Mehdiyev erməniydi də dönəmləri qovmuşuq bunu buradan. Prezident yaxşı müharibə başlamamışdan qabaq onu elə kənarlaşdırdı. Bayaq da ki, digər nə qədər hökumətin müavinlərindən anası erməni olanlar var. Ondan sonra bugün hakimiyyətdə əksər vəzifədə olan ermənilər var. Onlara kim nə deyəcək? Gəlib bizə rəhbəri illər də bizim pulumuzu, varımızı, dövlətimizi soğurub aparıb Sevan gölünün qırağında, Göyçə gölünün qırağında villalar tikirlər, Ermənistana sərmayə qoyurlar. Ona görə cənab prezidentlə müraciət elədi ki, biz bu terroristlərdən Xan kəndində yaşayan erməniləri də, Dağlıq Qarabağa yaşayan erməniləri də bunları canlı qutaracaq. Və bu erməni xalq, onlar da başa düşürlər ki, artıq bunlar uçuruma gedirlər. Və bunu da başa düşən erməni xalqı, əlbəttə ki, öz rəhbərliyindən qisasını alacaqdır. Heç kim istəməz ki, evlatları geçsin müharibədə başqa bir dövlətin torpağının uğrunda belə deyək, müharibə aparsın. Ermənilər də başa düşür ki, bu torpaq Azərbaycanın torpağıdır. Axı biz yiyək, niyə burada qırılmalıyıq? Nəyə görə? Paşinyanın bir dənə kaprizinə mi görə? Keçmiş Köçəryanın bir kaprizinə görə mi? Bunlar da başa düşür və hər halda bizdə də ciddi məlumatlar var ki, bu günlərdə bunlar bu duruş gətirəməyəcək. Ermənistan pusatçı büdcəsi ilə bir büdcə deyildi. Ondan bir 10 dəfə artıq pusatçı orduya, belə deyək, silaha borç pul verib 4 milyardlarla pusatçıya pul itiriflər bu ərəfədə. Bunlar nə ilə necəm? Bunlar azdır, azdır. Bunların saldatları, indi bizimkilər onları əsrə götürəndə orada onlar hamısı ilə birinci çörək arasından deyirlər ki, bizə bir qismət görün, nəyiniz var, verin ondan sonra öldürün. Yiyək ondan sonra. Amma bizim ordumuz bugün Yağbal içində, məsələn, Allah prezidentin Ali Başkomandanı canlı sağ eləsin. Nə lazım deyilibdir, indi düzdür. Ətrafındakılar bütün büdcəni oğradı, can ona baxmayaraq bugün müəyyən işlər görür. Amma indi hər halda böyük müharibə gedir. Biz torpaqlarımızı yenə təşkilatı, işğalçılarını azad etməliyik. Burada umu küsə yer yoxdur. İhtiraz, ehtiyac da görmürəm. Və hər halda bizim xalqımıza da mən onu demək istəyirəm ki, siz narahat olmayın. Sizin o hakimiyyətdə kimsə bala səsiyyəriyə getmir. Onlar heç vaxt getmir. Onlar bizdən deyirlər. Siz ruhdan düşməyin. Bizim balalarımızın hamısı qurbandır vətən uğrunda mübarizədə Ali Başkomandanın əmrlərinə. Və biz bu yöndə də mübarizəmizi aparırıq. İndi siz niyə narahat olmalıyıq ki, hava gediblər onlar. Onlar örgənliklər saatlarını qolundan vurdursuna, başına, başlarına. Onlar çumurdular. Bunların evlatlarının hamısı belə deyək, mənəviyyatsız, ondan sonra heç özlərini idarə edəməyən o xaricdə o, nə bilim, hemosoksiyalistlərin tayıdı, hamısı orada, burada o xəstəliyə yolxan uşaqlardır. Ona görə də hər halda düşünürəm ki, bundan sonra da biz bu vətənimizi, bu torpağımızı, bu hökumətimizi də belə qorumalıyıq. Biz ciddi mübarizə, bu müharibədən sonra da mübarizəmizi davam etdirəcəyik. Prezidentimizlə bir yerdəyik və imkan verməyəcəyik ki, Azərbaycan xalqı indiki bu Dağlıq Qarabağdakı ermənilərin əlində qalsın. Onu artıq Ali Başkomandanı qurtarıb. Ondan sonra kömək eləyəcəyik öz daxilimizdəki, hökumətin içindəki, parlamentdə elamız Mehdiyevin təyin etdiyi erməni əsilli insanlar. O cümlədən xarici diplomatiyamızda olan ermənilər artıq bir neçə gün bundan öncə xariciləri nazirə dedi ki, bugünə qədər heç bir iş görülmüyübdür. Bunu biz demirik ki, bunu özləri deyirlər. Biz də onları belə deyək, bildiklərimiz deyirik. Və düşünürəm ki, ciddi şəkildə artıq təmizlənmə işi getməlidir.